Let's play. Let's go! دمعك ما جاب عيني دمعك ما جاب دمعك ما جاب
günləri birlikdə verilişi yenə də efirdədir. Və biz bu günləri yenə də tək deyilik. Bəli, çox maraqlı qonaqlarımız var, ay Ceyran. Həlbəttə var, artıq bunu biz izləyənlər görüblər. Görüblər ki, belə gözəl səsləri bir araya toplamışıq və belə gözəl musiqiçilər bizimlə birlikdədir. Hər birinizə deyirik ki, ayaqlarınız var olsun. Təqdim eləyirik. Keçən səfər necə tərifləmişdi ya? Keçən səfər nətər tərifləmişdi? Amma bir söz soruşmaq istəyirəm. Nazim, düzündür. Tərifdən sonra bura gəldin. Ümumiyyətlə, mənim həm Şəlalə xanıma, Ceyran xanım, həm sizlərə... Xeyr, sözünüzü geri çəkin və deyin. Həm Ceyran xanıma və həm Şəlalə xanıma. Yəni, mənim adım birinci çəkilməlidir. Nazim! Sizin adınız birinci çəkilməlidir. Bəli, başlayın. Nazim! İmkan bir tərifləsin. Bax, sonra! Başlayın. Həm Ceyran xanım sizə görə, çox sağ həm Şəlalə xanıma görə sizə olan sonsuz hörmətim yəni bəllidir. Ona görə də sizin hər bir dəvətiniz mənim üçün qanundur. Ceyran, keçən səfər təqdim eləyəndə dedim, faytondan gəlir, neylə gəlir? Ay qız, bu dəfə də bir fayton özü də musiqiçi gətirib də. Hələ istəyirsən? Təqdim edin. Dostlarınızı. Deməli, Kainat Music Band neçə illərdir ki, mənim rəhbərliyi elədiyim, bax, bu gözəl kollektiv mənə şiyin-şiyinə çalışır. Ona görə də Şəmsi Ağamaliyevi qeyd eləmək istəyirəm, qarmon ifaçımız, Murad Məmmədov, gözəl saksafon, klarnet ifaçımız, Mətləb qardaşımız, skrip qadadır, Kənan İlqar, bu sintizator ifaçılarımızdır və gözəl nağara ifaçımız, Elşad Şəkili, gözəl dostumuz və İlqar, bizim Udarnikdə ifa eləyən gözəl musiqiçi dostumuz. Bax, bu heyətlə biz bir günləri burada iştirak edirik. Hələ heyətin bəzi üzvləri bir günləri burada yoxdurlar. Amma o da ki, inşallah gələndir. Gitara yoxdur səndə. Gitara, deyəndə ki, mətləb instrumentinin gitarası da var. Simləri sadəcə çatdırmadı, dəyişdirsin. Ona görə bir günləri skripka ilə gəlir. Onu belə ifa edin. Mən Nazim müəllimin tərifinə başlayacaq. Romantik hava. Bəli, bəli. Romantik başqa cür başa düşərlər. Yəni, biraz belə real bir hava. Buyurun. Nazim bəy, gözəl insan, böyük şəxsiyyət, hər şeydən tez coşub, alovlanan, dalaşan, vuruşan, lazım gəlsə, bir sıra qalmaqalçı müğənləri geridə qoyan, ancaq eyni zamanda ürəyi yumuşaq. Hər zaman baxma ki, bu insan atlıdır, faytonu var. Amma bizim verilişə faytonsuz gələn sadə bir insan. Alqışlar, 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 alqışlar. Ömür ötür keçir, ağlama,
Çox sağ olun Nazim bəy. Şəlalə, deyirəm ki, o biri qonaqlarımızı təqdim eləməsək, qaçıb gedərlər. Bəli. Hə, bura bu günləri elə bir gənc istedadlı oğlan gəlib ki, çox maraqlı nömrələri ilə təcrübəli foksnikdir. İlham Muradov. Xoş gəlmisiniz. Hə, amma digər qonağımız gözəllər gözəli. Bilirsiniz, Yaqub xanımın xasiyyəti çox ağırdır. Deyir ki, gözəllər gözəli sözünü öncədən o sözümün əvvəlinə qoymasam, mən məclisi tərk edib gedəcəm. Bu baxma da xasiyyəti ağırdır. Gözəllərin gözəlisən, ala gözlü Yaqutum, şirin sözlü şəkər dilli,
şirin üzlü yakutum. Gözlerin gözelisen, ala gözlü yakutum. Güler özlü şirin sözlü, güler özlü yakutum. Artık benim təqdimatıma ehtiyac kalmadı. Yakut Nermandı karşımızda. Tərifi Nazim dedi. Keçək də mövzumuza. Bəli, keçək. Vaxt az, qonaqlar çox, mahnılar bir-birindən əlvan, bir-birindən gözəl. Nə deyim, filmləri burada bir toy havası var, toy havası. Çalçağır var, çalçağır. Bəli, Ceyran, sən dediyin kimi də bu gün ancaq nə olsun? Oynamaq, oxumaq, bir də yeri gələndə deyəcək. İncitmək, Ceyran, incitmək, incitmək. İncitmək yox. Gözəl, indidən qat. Hə, başa düşdüm. Mən bu şəlaləni indiyə qədər başa sala bilməmişəm ki, əgər qonağı incitmək istəyirsənsə, ona o sualı axırda ver ki, qaçanda çoxsa verişə nəsə qalsın da. Ay qız. Demişəm axı sənə. Ay qız, oxu atıram, yayı tut da. Başa düşmədin sən. Sən bilirsən ki, mən oxu atam. Ona görə atıram da. Bəli. Bilirəm ki, siz də sosial şəbəkədə varsınız. Bilirəm, hər biriniz orada bütün günü oturursunuz, belə şəkilinizi çəkilsiniz belə. Dəhşət dərəcəsində. Diyanıb belə. Sonra deyirsiniz ki, yox, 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 diyanım belə. Bir birlikdən yanda, bir uşaqla bir birlikdən yanda mənə çəkin. Birlikdən yanda, yox, yox, o belə diyanım. Bir birlikdən yanda mənə çəkin. Hə, deməli, bütün günü bir-birimizin şəkilini çəkirik. İndi şükür Allaha, özümüz də özümüzü çəkirik. Sonra da qoyuruq, hara? Sosial şəbəkəyə. Deməli, kim bizi bəyənirsə, kim bizi bəyənirsə... Biz də onu bəyənirik. Bəli, biz də onu bəyənirik. Amma kim bizi bəyənmirsə, biz də onu bəyənmirik. Amma bəzən elə adamlar var ki, biz onu ondan qabaq bəyənirik ki, çünki ondan işimiz keçir. Və yaxud da onun yanında söz deyə bilmirik. Axı, demişək hər yədə, qardaşımsan, dostumsan, səndən yoxdur. Məcburuq da onun dustuq şəkilinin də altında yazaq ki, duz deyə, duz, duz, əladır, əla, bu süpürdür. İndi də bilmirəm, bu nə düşübsə, hamı sosial şəbəkədə bir-birinə deyək, canım, əzizim, ürəyim, ürəyim, həyatım. Dəli, doğuşanın sözünü də əlavə eləsələr yaxşı olar. Yəni, burada baxın da, fokusçu insan var, heyvanları belə coşdurur, heyvanlardan belə gözəl nömrələr təqdim edir. Nəsə, bu sözü deməliyik də. Yəni, bugünkü mövzumuz bizim bəyənmədir, like. Şəkil çəkirik, like elətdirik. Eləyən eləyib, eləməyəndə olur bizim düşmənimiz. Bəli. Bax, bugün bundan danışacaq. Azim, sosial şəbəkədə görürəm şəkilləri və izləyirəm. Baxma, sən bizi bilmirəm, bəyənirsən, bəyənmirsən. Hərdən olur, öz şəkillərin olanda sənin xasiyyətin belə biraz ağırdır. Şəkilin olmayan yerdə girib bəyənmirsən. Bizi deyirəm, sənin xəbərin yoxdur. Bəs sən necə? Kimləri bəyənirsən? Sənin şəklini bəyənənləri bəyənirsən? Yoxsa bəyənməyənləri bəyənirsən? Məni bəyəndilər, bəyənmədilər və yaxud mən bəyəndim, bəyənmədim. Bu, düşünürəm ki, onunla insana qiymət verməzlər. Mən belə düşünürəm, bu mənim subyektiv fikrimdir. Yəni, like elədi, eləmədi, məsəl üçün, mənə fərq eləmir bu. Amma bir söz deyim sizə ki... Amma bir söz sizə deyim ki, indi Yalqın xanına oturmuşsunuz burada, şəkil çəkdirmişsiniz, belə deyək də, dosta sevinç verirsiniz, düşmənə acıq. Ceyran, bu show biznesin bəzi qanunları var. Bilirsən də. Həlbəttə biləm, o qanun kitabını səhərdən axşam gedib sənlə oturub yazmamışıq. Səni görəndə izvə görüb, salam vermirəm. Sənin şəklini mən niyə bəyənməliyəm? Hə? Qızım. Sənin şəklini mən niyə bəyənməliyəm? Qızım. Amma üzə baxanda, qıraqda, deyir ki, mən o insandan danışmıram. Məsələn, de kimsə. Məsələn. Bəs sən niyə şəklini bəyənməlidir? Burada iki nüans var. Bir nüans odur ki, o insan çox zəif bir insandır. Bəli. İkinci nüans odur ki, o insan ya da çox yaltaq insandır. Doğrudan. Üçüncü nüans da odur ki, onun səndən həllənib fırlanıb işi keçəcək. Ha, da mən nə deyim? Bundan artıq mən nə deyim? Deməli. Sən deməli. Açılsan Ceyranın, yəni Ceyran Nərmanın, show business haqqında dedikodular. Show business haqqında, yox, o birinci hissədədir. İkinci hissəni oxuyursan. Show businessin qanunları kitabını açıb oxuyursan. Başa düşdüm ki, deməli, mən sənə salam vermirəmsə. Demək, sənin şəklini bəyənirəmsə. Yəni, izə belə gülmək deməkdir. Da elə başa düşdüm, yoxsa nədir? Qızım. Onda biz də eləyik zatən. Əziz tamaşaçılar, bizi kimsə bəyənmirsə, biz girib onu like eləyirik. Necə gülürük yalandan onu görəndə? İzini də görəndə, hətta hərdəm cəbəl deyək. Çoxdan da səni görürüm, canım, nəzimdən. Harbiydin sən?
olacağım? Harada olacağım burada. Buyur. Bəli. Nəsə. Qismamız beləy. Bəli. Şov biznesin yazılmayan qanunlarıdır. İndi isə keçək. Gözəl xanım, Yaqut xanımı dəvət edək bura. Yox. Hə. Mən bu gün Yaqutdan oynamayacağam. Oynamasan belə mən oynayım. Bir oynaması çalın. Qız, elə bunlar da bir sözə himdiləri. Mən bu oyunu demirdim ki, mən bu oyunu deyirdi. Buyurun, gəlin. Buyurun, buyurun. Bəli. Mən başlayım. Bəli. Yenə də məni Yaqutdan düşmən eləyirsən. Bəli. Yenə də Yaqut yollarda məni qoyub maşından mindirməyəcək. Bəli. Sənə görə. Yox. Hə, onda yaxşı. Söz verirsən də, yəni düşmənçiliyimiz davam eləməyəcək də bu kənarda. Bax, getsin, Ceyran. Başladım. Demək belə. Bax, kim bilirsə yerindən deməsin ona. Bilirəm ki, siz bunu bilirsiniz. Siz bunu bilirsiniz, bilirəm siz bunu bilirsiniz. Amma yerdən dedi, yoxdur. Yaqut xanım, vallah biz bilmirik neyiniyə. 2018 daxil olana qədər, 2018 qapımızı döyənəcən bu sualı verəcəyin. Çünki tamaşaçılar hər gün bu sualdan bağlı bizə cavablar yazırlar. Deyir ki, bəlkə yenə də yazmaqda davam edə bilərlər. Yaqut xanım, toyuq ayda neçə yumurta verir? Vaxt getdi. 20. Düşünün, hələ vaxtınız var, hələ vaxtınız var. Bilirsiniz, çoğu. Zəhmət olmasa mikrofon bir dənə alsam buladı, qoy Yaquda kömək eləsinlər. Tezdən. Onların 4-ü 60 yumurta səhər axşam. Aha. Qalanı isə elə bir dənə. Demək, başqa versiyanız var sizin? Son versiyan, vaxtın bitirib Yaqut, buyur. 12. Aha, Yaqut xanım yana qəbul edək, etməyək. Ya 20, ya 12. Ya, indi ikisindən birini seçim eləyin də. İndi siz gəlirsiniz toya. Sizə deyilə ki, gözəl bir mahnı oxuyur. Deyirsiniz ki, ya onu oxuyum, ya bunu oxuyum. İkisindən birini oxumalısınız da. Ansamblda bilməlidir. Hansı mahnını ifa edir də. Məncə 12. 12-ni seçim. Qəbul edək də. Edin. Qəbul olundu. Təbriklər, əzizim. Təbriklər. Şəlaləsə demişdi. Yox, valla, yox. Çünki şəlalə də bu sualın cavabını bilmir. Siz gəlin olunacaqsınız. Bəli. 12-də. Ceyran, neyniyək? Bir saniyə, o toyuğun sayından asıldır. Necə, mən... Toyuğun sayından bu artık. Çox məntiqli sualdır. Bunu Ceyran məntiqlə oturub düşünsəz, burada toyuqdan söhbət getmir. Burada elə toyuqdan söhbət gedir. Elə toyuqdan söhbət gedir. Şahla sadəcə olar sizin fikrinizi yayın edir. Bəli. Ceyran, nə cəza verək ikimiz? Necə olur? Sual verəndə mən, cəza verəndə ikimiz. Bəli. Alsam bu tərəf gələk. Bunlar çox yaxşı insanlardırlar. Bu şəlaləyə mahnısını hamı gəlir ceyran-ceyran oxuyur. Elə ürəyim yanıq şəlalə. Heç kəs şəlalə ayət mahnı oxumur. Heç kəs demir, şəlaləm mənim. Hamı gəlir. Ceyran ayət mahnı çoxdur da. Rahatsız da. Kim? Oturur. Ürəyim bu dağdasın. Ola, cəzanı mən verməliyəm. Bir dənə ceyranın mahnısını ifa edəm. Ceyran, ay ceyranım, küsmə mənlə, ay ceyranım, küsmə deyil yoxum, sən küsmə gəl, ay ceyranım. Ceyranım gel gel, maralım gel gel, başına mən dönüm, kərlanım gel gel, gözümə mən dönüm, ceyranım gel gel, başına mən dönüm, ceyranım gel gel. Çok sağ olun, çok sağ olun. Şəlalə, şəlalə, həsrətini çəkən mənəm, şəlalə, şəlalə, təkcə səni sevən mənəm. Başqa məsələ, əsl şəlalə mahnısı, əziz tamaşaçılar. Bax, bu ifa. Bəli, buyurun. İndi isə istəyirik, gözəl insan.
bayaqdan şəlalənin bəh-bəhdən tərflədiyi, hətta dostumuz, burada yəni hamı tanıyırlar, odudan, alovudan, burada cəmatın qəlbinə yol tapan Rasim da bu qardaşı yaman tərfidir, ondan yoxdur. Amma sonra öyrənmişəm ki, qoxumdular. Görək, bizi buradan buraladıblar. Demək, qoxumun tərifliyi. Aa, bəs nə, bəs nə? İndiki devir elədir də. Qoxum, qoxumun tərifliyi. Necə ki, Nazim bizim dostumuzdur. Biz də Nazimi gecə gündüz bura gələn qonaqlara tərifləyirik. Bəli, bəli. Ona görə də biz sənin harda şəkilini görsək, like eləyəcək. İndi sən bizə elə bir nömrə göstər ki, biz onu hər zaman like edə bilək. Quş uçdu, quşu uçurtdu, tuta bilmədiz. Bax, diqqətlə baxaraq, mənim əlimdə bir balaca bir kitabça var. Bunun üstündə şəkillər var. Qələm, açar və saat. Bizə bu üç element lazımdır. Sizdə varsa, buyurun, verin, yoxsa mən təşkil edirəm. Hələ siz təşkil edin, fil-fil edin, çıxsın. Şəhəllə xanım qələm verdi, buyurun, zəhmət olsa, qoyuruq masanın üzərinə, ora. Bunu da qoyuruq, ora. Açar, buyurun. Bu da saat. Kim istəyirsə könüllü, buyursun, zəhmət olmasa qalxsın, onu götürsün. Amma ilk öncə kitabı açın, mən sizlər üçün göstərim. Açıram kitabı. Bax, burada içində də var şəkillər. Aydındır, yaxın kadr eləyin, zəhmət olmasa. Görsənir? O əşyalardan birini. Bəli, bəli, əşyalardan birini. Hansını istəyirsə, alın. Mən bilmirəm ki, siz artıq alacaqsınız, üzvü. Məsəl üçün deyil, siz artıq onu almışsınız. Sizin əliniz buradan gələcək və sizin seçdiyinizi seçəcək. Diqqətlə baxırsınız. Yavaş yavaş göstərdim ki, aydın olsun. Görsənə. Gördün, Nazim. Hanımın şübhəsi var. Şübhələnsin, hanımın. Mövzumuzu bilirsən də. Bax, səndə necə? Sən kimlərin şəkillərini bəyənirsən, like eləyirsən? Mən sözün düzü belə deyək də. Bayaq dediyiniz kimi, gərək adamın adamı olsun. Yəni, əlbəttə öz tanışlarımızı belə deyək, like eləyirəm və ondan da əlavə belə deyək, kimlər həqiqətən də mənim, məsələn, belə deyək də maraqlı şəkillər qoyur və ya videolar nəsə paylaşırlar, yəni onları bəyərəm. Yəni, xoşuma gələn, onu artıq qaçınılmazdır bu. Yəni, bəyənirəmsə, həqiqətən də bəyənirəm, like eləyirəm. Aha, qısa və konkret, şov biznes adamı deyil ki, bəyənmədiyinə like eləyə. Amma bəyənərəkdən istəyirəm ki, Yağqıt xanımı ora dəvət edə və ona gözəl bir musiqinə. Thank you.
Eşittiniz. Təkrar eləməyə heç bir lüzum yoxdur. Belə bir vəziyyətdə, belə bir məqamda Yaqut xanım deyinir. Kimləri like eləyir? Düşmənlərini yoxsa dostlarını? Bayaq ki, oxuduğum mahnı ilə bir desək, ya məni like elə, ya məni öldür qutar. Yox, Ceyran xanım, bilirsiniz necədir? Məni bəyənənləri mən bəyənirəm, bəyənməyənləri bəyənmirəm. Yox, sadəcə mənim ürəyimdən nə gəlirsə, ürəyimin səsini dinləyib bəyənirəm. Yəni, fikir vermirəm ki, o məni bəyənir ya bəyənmir. Amma çox zaman ürəyim istəyəni bəyənirəm, ürəyim istəməyəni bəyənmirəm. Səhv edirəm. Neyniyək? İlham bəy, buyurun bura. Buyurun, buyurun. Vaxt getdi. Hansı meyvə Lənkəran rayonunda tanınır? Limon. İşıqforun neçə işığı var? 3. Təyyarədə yerləşən qara qutu nə rəngdədir? Qara. Göygöz Kosa hansı filmləndi? Bir qalanın sirri. Yeri nə ilə şumlayırlar? Çotanla.
Əhməd Haradadır filmində Nərgiz xala oğlunu axtarmaq üçün hansı şəhərə gəlir? Bakı. Nupa Qaydı cizgi filmində hansı Azərbaycan mahnısı ifa olunur? Cücələrim. Ay qız. Bravo. Bura gəlin. Siz yeganə insansınız ki, bir sualdan başqa bütün suallara cavab verdiniz. Bizim sizə cəzamız yoxdur, amma buna mükafat olaraq sizdən bir nömrə istəyirik. Bəli. Çox sağ olun, təşəkkür edirəm. Monitordan görsənir, biz bunu qırırıq. Diqqətlə baxın. Baxırıq. Qırıldı? Bəli, qırıldı. Zəhmət olmasa Nazim əlim. Nazim əlim. Cibinizə açın. Bu pencəsi yaman yaraşır. Nazim əlim, qalxın ayağa. Cibinizə açın, zəhmət olmasa. Kilib. Şalvarın cibinə... Şalvarın cibi, yaxşı. Olsun. Kamera, zəhmət olmasa bura. Bax, bunu qoyuruq cibə. Hamısını. Düzdür. Tipimizi çıxardaq burada. Düzdür. Görsənir? Qadır. Sefi qoyduq ora, bircə dəqiqə. Alıram bunu. Qoyuram bunu cibimə. Halal xoşunuz olsun. Diqqətlə baxırıq. Bu artıq sizdədir, muncuqlar. İp isə məndədir. Mən buradan cibimdən götürürəm onu, ötürürük sizin cibinizə. Çıxardın cibinizə, zəhmət olmasa. Aaa! Burada alqışlar Nazim müəllimə düşür. O necə də böyük seyirkardır, necə də seyirbazdır. Mən onu cibimdə, cibimdə birləşdirdim. Bravo, alqışlayırım. Şəhərlə xanım, bəli. Siz bura pürürsünüz. Getdi göğərçinin yanına. Yaqut, mən inanmazdım ki, sən belə işlərdən də məşğulsan. Buyur. Bu da bu. Davam edirik, bax, mən alıram, qoyuram cibimdən. Siz isə onu götürün cibimdən, zəhmət olmasa. İki bacıdan mənim xəbərim yox imiş. İki topumuz var, düzdür. Bax, qoyuruq üst-üstə. Yaqut xanım artıq. Yaqut, sən sənətini dəyiş. Təşəkkür edirik. Çox sağ olun. Nazim, sağ olun. Gözəl bir ifa istəyirik səndən, buyur. Bye.
Kitabı ver, əlini bassın düzünü deməlidir bizə bu. Bu, elə belə kitab deyil, and içindən ki, düzün deyəcəksiniz. Düzün deyin. Hansı show business əhlini, belə, necə deyim ki, düzgün çıxsın, elə sosial şəbəkə dili ilə deyəcəm. Blok eləmişsiniz. Kimi? Tez olun adını deyin mənə. Yox, heç kimi. İnanam. Heç kimi. Heç kimi, heç kimi bloka salmamışam, heç kimi. Yaxşı, sizi kim bloka salıb? Bilmirəm. Yaxşı. Eləsə buyurun. Bizim verilişimizin təşkilatı dəstəyə görə Leona təşəkkür edirik. Hər yerdə var, alıb içməyə dəyər, yuxusuzluğa son. Leon həmişə bizimlədir. Görürsünüz də, əzizlərim, bugün biz necə də gözəlləşmişik. İndi bilmirəm, o necə oxuyurdu Zamiq. Sən nə qədər gözəlsən, mən oğusu... Biz necə də gözəlik, çünki bunun bir ünvanı var, Sevda Studio. Bəli, Sevda Studio-ya müraciət edə bilərlər, hətta Yaqudun da saç və makyajına görə Sevda Studio-da Sara xanıma təşəkkür edirik. Ancaq o da demək istəyirik ki, təkcə Sara xanımın zəhməti deyil, biz Aysel xanımın da zəhmətini unutmuruq və buradan deyirik ki, çox sağ olun qızlar, bu günlər sizin sayənizdə gözəl göründük. Bəli, bizim bir səhifəmiz var, Birlikdə səhifəsi. Bax, burada olub bitənləri öyrənmək istəyirsinizsə, Birlikdə səhifəsinə daxil olub, like eləyirsiniz və bizimlə əlaqə saxlamaq istəyirsinizsə, nömrələrimiz burada yazılıb. Artıq neçə həftədir ki, car çəkirik ki, qoy hamı bilsin. Hamı bilsin ki, sağlamlığının qədrini bilmək lazımdır. Bunun üçün də hara gedirsiniz? Təbii ki, Milli Onkologiyaya baş çəkilsin, əsasən də qadın dünyasına və əsasən də Aynur xanıma səhifəmizdə yazılıb. Bəli, səhifəmizdə yazılıb, Aynur xanımın əlaqə saxlamaq istəyirsinizsə, əsas bölgələrə aiddir. Bizimlə əlaqə saxlayırsınız və Aynur xanım təmənnası sizin qulluğunuzda duracaq. Mən əmin dostumu təbrik eləmək istəyirəm. Bəli, buradan anamı qucaq dolusu, içimiz Yaqutla, içimiz təbrik eləyirik. Hayır! Niyə? Üçümüz! Üçümüz də təbrik edirik, anama həyatda can sağlığı arzu edirəm. Allah hər bir valideynlərimizi qorusun. Anamı da öpürəm, atamı da. Yoxsa inciyər bizdən. Yandırdı qəlbim, ama rəna, rəhm ilə yanaşı canım, rəna. Yandırdı qəlbim, ama rəna, rəhm ilə yanaşı canım. Başlaşırıq sizlə, ancaq təbii ki, bütün bu ifalardan sonra Şalala xanım söz sizlədir. Bəli, təşəkkür edirik sizin hər birinizə, həqiqətən də Nazim, əsil, peşəkar ansambldır. Buyurun, sonda Nazim, sizdən bir ifa.